Xəbər verildiyi kimi, vergi məcəlləsində edilmiş dəyişikliklərə əsasən, stimullaşdırıcı alət kimi bir sıra vergi güzəştləri tətbiq ediləcək. Əsas yeniliklərdən biri ticarət və iaşə müəssisələrində ödənişlər zamanı tutulan verginin, əlavə dəyər vergisinin bir hissəsinin müştəriyə qaytarılmasıdır. Belə ki, ödənişi post terminallar və nağd edənlər müvafiq olaraq əlavə dəyər vergisinin 15% və 10%-ni geri alacaqlar. Marjanın məlumatına görə İqtisadiyyat Nazirliyinin 2019-cu ilin yekunları ilə bağlı keçirdiyi mətbuat konfransında Dövlət Vergi Xidmətinin rəsmisi İlkin Vəliyev bildirib ki, əlavə dəyər vergisinin bir hissəsinin müştəriyə qaytarılmasına 2020-ci ilin 1 fevral tarixindən başlanılması nəzərdə tutulub. Əsasnamənin və texniki şərtlərin hazırlanması prosesi gedir. Artıq əsasnamə layihəsi hökumətə təqdim edilib və qısa müddətdə təsdiq ediləcəyi gözlənilir. Paralel olaraq əlavə dəyər vergisinin geri qaytarılması prosesinə dair texniki tələblər hazırlanıb. Orada texniki xətalar çıxmadığı halda ən uzağı fevralın 1-dən əlavə dəyər vergisinin qaytarılması mexanizmi tam hazır olacaq və istehlakçılara təqdim ediləcəkdir, deyə İlkin Vəliyev bildirib. İcbari tibbi sığortanın tətbiqi ilə əlaqədar olaraq dərman firmalarının əməkdaşlarının xəstəxanalarda həkimlərlə birbaşa görüşü qadağan ediləcək. Bu barədə fed.az-a İcbari Tibbi Sığorta Agentliyinin departament direktoru Vüqar Qurbanov bildirib. Onun sözlərinə görə, belə sistem ilk dəfə pilot ərazilərdə tətbiq edilib. Tibb müəssisələrinin mühafizəsi var və buraya daxil olmaq icazəlidir. Bununla yanaşı Vüqar Qurbanov bildirib ki, hər hansı şirkət yeni məhsulunu tibb işçilərinə təqdim etmək istəyərsə, bunun üçün şərait yaradılacaq. Firmalar öz məhsullarını təqdim etmək istəsələr, bu barədə müəssisənin rəhbərinə göstərə bilərlər. Xəstəxanaların hamısında aktzalları və ya digər münasib yerlər var və bu barədə firmalar öz dərmanlarını təqdim edə bilərlər. Ümumiyyətlə, Vüqar Qurbanovun sözlərinə görə, yaxın gələcəkdə tibbi reseptlərdə dərmanların adlarının yazılmasına son qoyulacaq. Həkimlər yalnız dərmanın tərkibini yazacaqlar. Bu resept elektron şəkildə apteklərə göndəriləcək və vətəndaş onlarda oradan öz büdcəsinə uyğun dərman alacaq. Çində təhsil alan bəzi azərbaycanlı tələbələr koronaviruslə əlaqədar yaranan ciddi təhlükəyə baxmayaraq orada qalmağa üstünlük veriblər. Oxu.az xəbər verir ki, bunu Təhsil Naziri Ceyhun Bayramov deyib. Onun sözlərinə görə Çindəki tələbələrlə mütəmadə olaraq həm Azərbaycan Xarici İşlər Nazirliyi, həm də Çindəki Azərbaycan Səfirliyi vasitəsilə əlaqə saxlanılır. Nazir əlavə edib ki, Çində hökumətlərarası saziş əsasında 62 azərbaycanlı tələbə, ümumilikdə isə 500-ə yaxın azərbaycanlı gənc təhsil alır. Onların böyük hissəsi Azərbaycandadır. Bəzi tələbələr isə Çinin digər şəhərlərində yerləşdirilib. Onlar ciddi təhlükədə baxmadan orada qalmağa üstünlük veriblər. Ancaq bütün dövlət orqanları məsələni nəzarətdə saxlayır. Vətənə dönmək istəyənlərin geri qaytarılması ilə bağlı hər hansı problem yoxdur. Ceyhun Bayramov bildirib ki, hazırda Azərbaycanda 94 nəfər Çin vətəndaşı ali təhsil alır. Bir nəfər Çinli tələbə özünün narahatlığı olduğunu üçün tibb müəssisəsinə yerləşdirilib. Bakı Dövlət Universitetinin rəhbərliyi mütəmadi olaraq onunla əlaqə saxlayır. Onun səhhətində hər hansı problemlər mövcud deyil. Son vaxtlar müəllimlərin sertifikasiyası xeyli müzakirə olunur. Sertifikasiyanın şərtləri kimlərə şamil olunacağı çoxlarına maraqlıdır. Az7.az məlumat verir ki, Əmək Məcəlləsinin 66-cı maddəsində attestasiyası keçirilməyən işçilərin siyasi göstərilib. Həmin maddəyə əsasən, attestasiya bu müəllimlərə şamil edilməyə bilər. Vətənin müdafiəsi, azadlığı və ərazi bütövlüyü uğrunda hərbi əməliyyatlarda xəsarət alan və əlil olanlar. Azərbaycanın müstəqilliyinin və ərazi bütövlüyünün müdafiəsi zamanı göstərdiyi süzayətlərə görə dövlət təltiflərinə və fəxri adlarına layiq görülənlər. Bir vəzifədə 5 ildən az müddətdə çalışan məcburi köçkün və qaçqın statusu olanlar, hamilə qadınlar, uşağının 3 yaşına dək sosial məzuniyyətdə olan və həmin məzuniyyət bitdikdən sonra 1 ildən az müddətdə müvafiq vəzifədə çalışan qadınlar, uşağını təkbaşına böyüdən kişilər, bir vəzifədə faktiki olaraq 1 ildən az müddətdə çalışanlar, eyni vəzifədə azı 3 dəfə attestasiya olunaraq tutduğu vəzifəyə uyğun olduğunu müəyyən edilənlər. İstanbul polisi Rusiya mafiyasına qarşı xüsusi əməliyyat keçirib. Qafqaz infonun sözcüyə istinadən məlumatına görə,
onların Azərbaycanlı qanunu oğru Lotu Qulli ləqəbli Nadir Səlifovu öldürmək məqsədi ilə şəhərə gəldikləri bildirilir. Basqın zamanı biri Rusiya, üçü Ukrayna, dördü Gürcüstan, səkkizi isə Azərbaycan vətəndaşı olmaqla ümumilikdə 16 nəfər şübhəli saxlanılıb. Şübhəlilərin yaxalandığı yerlərdə aparılan axtarışlar nəticəsində 11 tapança, 1 AK-47 tipli lüləli silah, 222 ədəd mərmi götürülüb. Saxlanılanlar İstanbul Polis İdarəsində aparılıb. Qeyd edək ki, Nadir Səlifov 2018-ci ildə İstanbul Mütəşəkkil Cinayətkarlıqla Mübarizə Şöbə Müdürlüyünün əməkdaşları tərəfindən Bakırköydə saxlanılmışdı. Rusiya tərəfindən axtarılan Lotu Qulu Türkiyədən istənilsə də, bu Azərbaycan və Türkiyə arasında qəbul edilmiş anlaşmaya əsasən mümkün olmamışdı. Belə ki, günahkar bilinən iki ölkə vətəndaşları üçüncü bir ölkəyə verilmir. Bu yaxınlarda Amerika onkoloqları ilə birgə Vaşinqton Universitetinin biomühəndisləri bildiriblər ki, nəhayət bədxassəli xərçəng hüceyrələrini məhv ediblər. Redaktor.az məlumat verir ki, bu barədə tanınmış fitoterapevt Elnur Rəhimov məlumat verib. O qeyd edib ki, mütəxəssislər bu möcüzəvi təsiri bir illik yovşan bitkisində tapıb. Tədqiqatlar göstərdi ki, bir illik yovşan bitkisi 98% qədər xərçəng hüceyrələrini 16 saat ərzində məhv edə bilir. Vaşinqton Universitetinin kimyaçı mütəxəssisi Tomikasu Sasaki bir illik yovşanın sanki bomba kimi düz xərçəng hüceyrələrinin tam mərkəzinə, episentrinə düşərək onları məhv etdiyini vurğulayıb. Həmin universitetin digər bir mütəxəssisi Henry Lai da qeyd edib ki, bu zaman bitkinin təsir effekti Troya atı kimi hər tərəfli işləyir. Vətəndaşları vərəsəliklə bağlı maraqlandıran mövzular çoxdur. Onlardan biri yaranmış borcla əlaqədardır. Vətəndaşın bank, pul və s. borcunun vərəsəliklə varislərə ötürülmə məsələsi qanunvericilikdə necə tənzimlənir? Məsələ ilə bağlı e-hüquq.az açıqlama verən vəkil Vüsal Səfərov deyib ki, əgər şəxs ölübsə, həmin şəxsin vərəsələri vərəsə kimi tanınıb, əmlaka sahib çıxırlarsa, mülki məcəllənin tələbinə əsasən həmin şəxsin borcuna da cavab edirlər. Bu baxımdan borcu həmin şəxsin vərəsəsinə yönləndirə bilərlər. Vərəsə, yəni dünyasını dəyişən şəxsin qohumları, valideynləri, uşaqları və yaxud da birinci, ikinci, üçüncü növbə vərəsələri həmin vərəsəliyi qəbul edirsə, avtomatik olaraq borca da cavabdeh şəxsə çevrilir. Yəni, vərəsə borcu avtomatik qəbul edir. Bildiyimiz kimi, mağazadan alınan malların 14 gün ərzində geri qaytarılması mümkündür. Ancaq istehlakçıların hüquqlarının müdafiəsi haqqında Azərbaycan Respublikası qanununa əsasən Azərbaycan Respublikasının Nazirlər Kabineti bəzi malların dəyişdirilməsi və qaytarılmasının mümkün olmadığı barədə qərar qəbul edib. Qərara əsasən dəyişdirilməsi və qaytarılması qadağan olunan malların siyahısı aşağıdakılardır. 1. Qızıl və qızıl məmulatları 2. Qiymətli və yarım qiymətli metallardan, daşlardan hazırlanmış məmulatlar 3. İstehsal qüsurları istisna olmaqla bütün növ parçalar və ölçü ilə satılan bəzi mallar, lentlər, tesmalar, haşiyələr və s. 4. Parfümer kosmetika malları 5. Kişi, qadın və uşaq çimərlik paltarları 6. Baxça yaşlı və yeni doğulan uşaqlar üçün alf paltarları 7. Məişət kimyası malları Şəxsi gigiyena əşyaları, diş fırçaları, daraqlar, biqudilər və s. Uşaq oyuncaqları İstehsal qüsurları istisna olmaqla istifadədə olmuş, üzərində yarlıqlar olmayan kişi, qadın və uşaq çorapları, alt paltarları. Ərzaq üçün plastmasdan hazırlanmış məlumatlar, dəyəri ödənilmiş və mağazadan çıxarılmış yararlılıq müddəti ərzində ərzaq malları. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində təsdiqlənmiş 2020-ci il üçün əlilliyi olan şəxslərin sosial müdafiəsi və reabilitasiyası proqramında bu il Nazirliyin həyata keçirəcəyi tədbirlər müəyyən olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, onların sırasında əlilliyi olan şəxslərin və sağlamlıq imkanları məhdud uşaqların reabilitasiyasına şərait yaradılması və müalicəsinə köməklik göstərilməsi, bu kateqoriyalardan olanlara diqqət və qayğının artırılması məqsədi ilə təbliğat kampaniyasının, onlara maddi yardımın təşkil edilməsi daxildir. Proqramda həmin şəxslərin yaradıcılıq və idman tədbirlərinin təşkili, beynəlxalq yarışlarda iştirakına şərait yaradılması
milli qəhrəmanların tanıdılması kampaniyasının davam etdirilməsi və s. də yer tutur. Sənədə əsasən əlilliyi olan şəxslərin və sağlamlıq imkanları məhdud uşaqların asudə vaxtını təşkil məqsədi ilə bu ildə onların istirahət zonalarına göndərilməsi, sosial xidmət müəssisələrinə texniki yardımın göstərilməsi nəzərdə tutulur. Proqramda cari ildə əlilliyi olan şəxslərin stolüstü idman oyunları üzrə Ümumi Respublika yarışlarının təşkilini, əlilliyi olan şəxslərin və sağlamlıq imkanları məhdud uşaqların cəmiyyətə inteqrasiyası, onlara bərabər imkanların yaradılması ilə bağlı layihələrin dəstəklənməsi və s. də yer alıb. Bu layihələrə sağlamlıq imkanları məhdud uşaqların xüsusi proqramlarla idman, incəsənət və xalq sənəti növlərini öyrənmələrinə yardım edilməsi, eşitmə və nit qabiliyyəti olmayan uşaqlara surdoloji xidmətlərin göstərilməsi və s. daxildir. Özünü məşğulluq Azərbaycan Respublikasının məşğulluq haqqında qanunun 1.1.15-ci maddəsində qeyd olunduğu kimi şəxsi müstəqil sürətdə və yaxud dövlətin dəstəyi ilə özünü işlə təmin etməsi deməkdir. Az təminatlı ailələrin sosial rifahını yüksəltmək məqsədi ilə sosial siyasət sahəsində özünə məşğulluq tədbirlərinə xüsusi yer ayrılır. Azərbaycan Respublikası Prezidentinin 7 aprel 2016-cı il tarixli 1941 nömrəli əhalinin özünə məşğulluğunun təmin olunması sahəsində əlavə tədbirlər haqqında sərəncamına əsasən özünü məşğulluq proqramı həyata keçirilir. Bu proqram çərçivəsində az təminatlı ailələrə fərdi təsərrüfatlarının təməlini qoymaq və ya inkişaf etdirmək üçün dövlət vəsaiti hesabına ailəyə birbaşa natura şəklində mal, material və digər əmlakın verilməsi dəstək göstərilir. Ailə təqdim etdiyi biznes plana uyğun olaraq istehsal və ya xidmət avadanlıqları ilə təmin edilir. Bu, dövlət özünə məşğulluq proqramı digər ölkələrdəki təcrübədən fərqləndirən cəhətdir. Özünə məşğulluq proqramına kimlər cəlb edilə bilər? Özünə məşğulluq proqramına Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidmətinin yerli qurumlarına və dost mərkəzlərində işsiz kimi qeydiyyatı olan vətəndaşlar cəlb oluna bilər. Eyni zamanda mülkiyyətində pay torpağı olub, digər məşğulluğu olmayan iş axtaran şəxslər də bu proqramdan yararlana bilər. Proqramda iştirak etmək qaydaları. Özünə məşğulluq proqramında iştirak bir neçə mərhələdən ibarətdir. İlk növbədə iştirak etmək üçün Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidmətinin yerli orqanlarına qeydiyyatda dayanmaq lazımdır. Nazirlik tərəfindən məşğulluq orqanlarında işsiz və iş axtaran kimi qeydiyyata alınmış və özünü məşğulluq fəaliyyətini qurmaq üçün potensial imkanlara malik şəxslər müəyyən olunur və biznesin təşkili ilə bağlı bir aylıq təlim kurslarına cəlb edilirlər. Beynəlxalq Əmək Təşkilatının baş təlimçisinin iştirakı ilə hazırlanmış təlimçilər tərəfindən keçirilən təlim kurslarında iştirakçılar biznes fəaliyyətinin təşkili ilə əlaqədar zəruri bilik və bacarıqlara yiyələnirlər. Kursları başa vuran və qiymətləndirmə zamanı biznes planları uğurlu hesab edilən işsiz və iş axtaran şəxslərin seçdikləri iqtisadi fəaliyyət növləri üzrə özünü məşğulluq fəaliyyətinin təşkili üçün onlar aktivlərlə təmin olunurlar. Bu aktivlər natura şəklində material, avadanlıq və digər əmlakın 2 il müddətinə müqavilə əsasında verilir. Aktivlər verildikdən sonra da proqram iştirakçılarına biznesin idarə edilməsi və inkişafı ilə bağlı müvafiq məsləhətlərin verilməsi təmin edilir və özünə məşğulluq fəaliyyətinin 2 il ərzində monitoring aparılır. Müqavilə müddətinin sonuna həmin şəxsin fəaliyyəti təqdim edilmiş biznes plana uyğun olduqda verilmiş əmlak özünə məşğulluğa cəlb olmuş şəxsin mülkiyyətinə verilir. Tağı Əhmədov, Bakı Metropoliteni rəisi vəzifəsindən getdikdən sonra borc verdiyi işçilərin quruma olan borcunun miqdarını açıqlayıb. Space TV-də yayınlanan Sadə Həqiqətlər verilişinin qonağı olan Tağı Əhmədov deyib ki, rəis vəzifəsindən azad olduqdan sonra söz gedən işçilərin metroya 500 min manat dəyərində borcu qalıb. Metronun keçidlərində ticarət mərkəzləri var idi. Oradan gələn vəsaitlər dövlətə köçürülürdü. Stansiyalarda 1200 adam işləyirdi. Onları 4-ə vursaq, Bakıda 5000 adam ac qalmırdı. Ticarət yerlərindən xadimələrin, stansiya rəisləri və digər işçilər dolanırdı. Mən işçilərin qəndin çayını verirdim. Bəli, boynumu alıram. O vaxt dövlət içində biraz arxayınlaşıb hegemonluq edirdim. Mən işçilərə maaşlarından başqa faizsiz əlavə pul da verirdim. Bəzi işçilər gəlib deyirdi ki, uşağım tələbədir, maaşımla onun 2000 manat illik haqqını verə bilmirəm. Mən dərhal tapşırıq verirdim ki, ona bir illik faizsiz 2000 manat pul verin. Mən işdən çıxanda söz gedən işçilərin metroya 500 min borcu qalmışdı.
Erkən doğulmuş körpənin cəsədi Bakının Yasamal rayonunda yanvarın 31-də tapılıb. Bu barədə oxu.az-a hüquq mühafizə orqanlarına məlumat verilib. Körpənin cəsədi Şərifzadə küçəsində yanğın təhlükəsizliyi xidmətinin binası yaxınlığında aşkarlanıb. İlkin araşdırmalar nəticəsində şəxsiyyəti hələlik müəyyən edilməyən qadının hamiləliyin 4-5 gün əvvəl 20-ci həftədə sonlandığı məlum olub. Körpə ölü doğulub. Cəsəd tapılarkən çürümə vəziyyətində olub. Hüquq mühafizə orqanlarının məlumatına görə qadının əməlində cinayət tərkibi yoxdur. Qadın uşağı küçəyə atmaq əvəzinə dəfn etməli idi. Faktla bağlı araşdırma aparılır. Hüquq mühafizə orqanlarından bildirilib.